Uzun müddətdir davam edən isti hava şəraiti yerini yavaş-yavaş sərin havaya verir. Bugündən paytaxta güclü külək əsir. Şimal küləyinin üstünlük təşkil etməsi temperaturun aşağı düşməsinə səbəb olub. Sərin havanın nə qədər davam edəcəyi barədə son məlumatları əməkdaşımız Rəqsanə Nəzirova çatdıracaq. Salam Rəqsanə, buyurun, söz sizdə. Salam Aydan, hər vaxtımız xeyir, salamlayıram sizi. Bakı küləklər şəhəri, elə bugünkü hava şəraiti də Bakımızın adına tam uyğundur. Belə hava şəraiti ilə payız artıq çox yaxında olduğundan xəbər verir. Bəli, düz vurğuladınız. Dünən axşam saatlarından başlayan külək 8-i səhər saatlarına dək davam edəcək. Bakı və Abşeron yarımadasında şimal-qərb küləyi güclənəcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən bəzi yerlərdə ara bir yağış yağacağı, şimşək çaxacağı, rayonlarda ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv yağış yağacağı da gözlənilir. Həkimlər belə hava şəraitində vətəndaşlarımıza hava şəraitinə uyğun geyim seçməyi və virusun əhatəmizdə olduğu bir dövrdə sağlamlığımızı qorumağı tövsiyə edirlər. Mənim sizə çatdıracaqlarım bu qədər. Buyurun, söz sizdədir. Təşəkkür edirik, Rəqsanə. Ehtiyatlı olun. Tamaşaçılara da ehtiyatlı olmağı tövsiyə edirik bu küləkli hava şəraitində.